Əziz uğurlu dinç olsun Aydın Bey, hoş görüştük. Salam Bey, harbi xeyli mara vermişdik. Yeni ildə ilk görüşümüzdür. Bundan öncəki mövzular daha çox mənim maraq dairəmi əhatə edirdi. Bugün düşünürəm, maraqlı olar ki, iqtisadiyyat fəlsəfəsindən danışaq. Çünki ümumiyyətlə, iqtisadiyyat elə bir anlayışdır ki, yanına fəlsəfə qoyanda çox adam belə qəribə gələcək bəlkə bizi izləyəndə, deyəcək ki, iqtisadiyyat hara, fəlsəfə hara. Amma əslində, bəli, iqtisadiyyatın da fəlsəfəsi var və iqtisadiyyatın fəlsəfəsi çox maraqlı bir qavramdır. Əsas odur ki, izləyicilərimiz və biz bugün gerçəkdən iqtisadiyyat fəlsəfəsi nədir, ekonomikanın fəlsəfəsi nədir, varmı və bu nədir, bu anlayışı öyrənə bilək. Fəlsəfəçilər araşdırıblar bütün anlayışları, əlaqələri, ortada da elm çıxıb, eləcə də iqtisadiyyat elmi, elm olaraq iqtisadiyyatı da araşdırıblar. İqtisadiyyat nədir, bunun açıqlanması lazımdır. Birincisi, insan canlılar arasında yeganə varlıqdır ki, nə isə o cümlədən də məhsulları və əmtəni və yaxud da ki, dəyərləri mübadilə etməyi və dəyişməyi bacarır. Çox üzr istəyirəm, sözünüzün qüvvəti. Adam Smith'in belə bir sözü var. Deyir ki, insan bazarlıq eləməyi bacaran heyvandır. Yəni, bazarlığı bacaran heyvandır, sözdə qüvvət. Buyurun, davam edin. Aha. Yəni, həmin Adam Smith, birazdan ətraflı danışarıq onun barəsində, deyir ki, insan homo economicsdir. Yəni, sosial varlıqdır, yaşamında, həyatında bilgini, əmtəni nə isə dəyişir, mübadilə edir. Yəni, insan iqtisadi varlıqdır. İqtisadiyyatın özü nədir dedikdə, iqtisadiyyat səmərəli təsərrüfat fəaliyyəti haqqında elmdir, bəsit desəm. İqtisad ərəbcədə tam hədəfə yönəlmə anlamına gələn kast sözündən törənmiş bir sözdür. Yəni, tam hədəfə. Yəni, nə demək? Qəst edir, biz deyirik də, nə isə qəst, və yaxud da ki, məqsəd, ondan sonra ərəbcədən deyirəm də, qənaətçilik. Bugün sözlərdən çox danışacaq, məsrəf. Bu kimi sözlərdən yaranır, qəsədə. Əsl kökü isə Yunan köklüdür, o ekonomiya deyilir, o ekonomiya. Çox maraqlıdır, hə? Yəni, ekonomika... Sözün, o ekonomiya, hə. O ekonomiya, hı. İşlərim, Aristotel onu biraz dəyişdirib, eləyib ekonomika. İqtisadi ədəbiyyatda əvvəl ev təsərrüfatı ilə bağlı olsaydı, ev təsərrüfatının idarə olunması, ev təsərrüfatının qurulması, optimallaşması ilə bağlı olsa da, sonradan bu pulu əmtə münasibətlərinə də ora aid olmağa başladı. İqtisadiyyat sözü iqtisad sözünün cəmalıdır. Daha sonra Adam Smith bütün özünə qədər ki, bütün bu sistemləri, bilgiləri formalaşdırır. Kapitalizmin atası, babası adlandırır. Bəli, klassiklərindən olan Adam Smith bunları formalaşdıraraq əxlaq fəlsəfəsindən bilirsə, Glasgow Universitetində dərs deyib, sonradan o bu məsələ ilə bağlı ekonomika ilə məşğul olmağa başladı və çox maraqlı bir şeydir, çox önəmli bir şeydir. Bəli, o fəlsəfənin yanaşmasında əxlaqi dəyərləri həmişə baxında, bax, deyirdi ki, məsələn, bazarı azad buraxmaq lazımdır da. Bazarın azad buraxılması belə baxanda təhlükəlidir də, birisi güclü, güclüsüz yer. Amma o əxlaqi baxımından ona öncə, belə deyək də, onun işi oydu, əxlaq fəlsəfəsindən dərsdə idi. O fikirləşirdi insanların daxili senzuraları, ədalət prinsipləri, bütün bunlara yol verməz yəqin ki. O baxımına yanaşılmaq vardı, yəni o vəhşi kapitalizmi ona görə də yəqin ki, nəzərə bəlkə də hardasa qaçırtmışdı. Elə fikirləşirəm, ola bilər. Məsələni qoymaq istəyirəm ki, iqtisadiyyat nədir? Fəlsəfəsi nədir? Sonra iqtisadi təlimlər, iqtisadiyyat üzərində aparıcı fiqurlar, nəzəriyyələr. Sonra iqtisadi quruluşlar. Burada ən önəmli bir məsələ, Aydın bəy, biz indi hal-hazırda bəzi elmin, yəni biliyin əslində yayğınlaşdırılması ilə məşğuluq. Bizim əslində bu verilişin, bu podcastın, bu görüşün amacı, istəyi, diləyi odur ki, çox çətin sayılan, çox qəliz sayılan anlayışları çox asan anlaşılan bir dildə
insanlarla, izleyicilerimizlə paylaşaq və bunlar deyək ki, bu məsələləri özləri üçün çözümləməsi asanlaşsın. Sizə görə bu terminlərlə çox rahatdır danışmaq. Amma mən məsəl üçün yaradıcı adam kimi mən çətinlik çəkirəm. Məsəl üçün bəzi terminlərlə siz danışanda. Amma mənim anlamağa çalışdığım bir tərəflər də var. Onları mən zaman-zaman deyəcəm. Mən məlumat üçün bildirim ki, əsas bizim bu mövzunu qaldırmağımızın əsas səbəbi sizin Adam Smith vurğunluğunuz oldu. Yeni. Özüm üçün Adam Smith kəşf eləmək. Hə, amma bu mövzu təkcə Adam Smith-lə bağlı deyil də. Yəni, iqtisadi fəaliyyət, təsərrüfat fəaliyyəti insan var olduğundan bəri mövcuddur. Son vaxtlar mən elə bir ki, bu aydınlanma arayışımızda həqiqətən də belə bir aydınlanma yaşadım ki, a kişi, bu əslində həyatın özü tamamən pulun hərəkətinə, pulun davranışına, pulun kimin cibindən kimin cibinə keçməyinə görə dəyişir. Və o Adam Smith-lə tanış olandan, onun yazılarını oxuyandan sonra mən tamamən heç vaxt düşünmədiyim, bu yaşıma qədər düşünmədiyim qavramlar və anlayışlar bağlı düşünməyə başladım. Mən çox maraqlıdır və mən əminəm ki, bizim izləyicilərimizin arasından da mənim qədər, özdə Sovet quruluşundan çıxmış uşaqlarda bir az pula paraya qarşı bir az qorxma, kapitaldan, kapitalın idarə etməsindən, yayınma, qaçma, daha çox belə duyğusal məsələlərə yönəlmə. Amma bu məsələ çox ciddi məsələdir. Köklə bağlı, genetik olaraq bizə yaxın məsələdir. Yəni, iqtisadi fikirə baxsaq, əsaslarına. Aha. Bunlar hamısı, indi irəliyən dəqiqələrdə onlara deyəcəm, bunu həm Marksın əsərlərində var, həm İbn Xaldun böyük iqtisadçıdır, ərəblərin iqtisadçısıdır. Onlar hamısı göstərirlər ki, bütün bunlar iqtisadi fikrin, iqtisadi terminologiya və yaxud da ki, iqtisadiyyatın əsası şərqdə yaranıb. Bu da təbii ki, Babil vardı, Şumer vardı, Misir vardı və biz tərəflərdir, Mesopotam. Hətta dəfələrlə onların hər ikisi qeyd edilir, Marks özü yazır. Mən hərdən fikirləşirəm ki, məsələn, Marksı təzədən oxumağa ehtiyac var İltən bəy bizə. O vaxt Sovet dövrü yəqin vardı, evdə doluydu, hər kəs oxudu, can sıxıcı gəlirdi, amma əminəm ki, indi də Marksın təlimləri oxumaq öz aktuallığını itirməyib. Mən öz adımı bunu fikirləşirəm ki, baxsın. Çünki özüm də araşdırmalarımdan baxan da görürəm. Məsələn, Marksın araşdırmalarında görürəm ki, özü etiraf edir ki, İbn Xaldun öz əsərlərində yazır ki, həqiqətən də iqtisadi fikrin əsasları Turan elində, konkret sizə deyirəm, Türkməndə də, Turan elində də yazılı mənbədən gedir də, söhbəti istinadından deyir. İbn Xaldun yazıb onu, onu da ki, Marks ona istinadan gətirib göstərir ki, həqiqətən də çobanların yaranması necə oldu ki, çobanlar barbarlardan fərqlənərək daha çox məhsul istehsal eləmək, fərqli ürünlər ortaya qoymağa getdikcə, ürətim artması ilə bağlı, kilim və filan toxumlar var. Bəli, yəni bunlar var idi. O vaxtdan ahi təşkilatında məsələn çox ciddi iqtisadi altyapılar, konsepsiyalar var. Amma Sovet quruluşu gəldi bizim beynimizdəki o yeri pozdu da. İndi yenidən biz onu onarmalıyıq, yenidən qaytarmalıyıq. Toplumun özündə ticarətə və ticariyə qarşı bir sevgini yenidən qaytarmalıyıq. Can sıxıcı olmasaydı, iqtisadi fikrin tarixi təşəkkül tapdığı yerlərlə bağlı qısa bir, xronoloji bir şey keçərdim. Bu, birinci əsas başlayır qədim Misirdən. Yəni, yazılı mənbələrdən söhbət gedir. Onlar bilirsiniz ki, nil çaylı gətirirdi və bərəkətli torpaqlar. Bəli. Onlar uçot aparırdılar, əhalinin uçotunu aparırdılar. Artıq bir sənət işi vardı, iqtisadiyyatın bir şeyləri vardı, xırda əkinçiliyərə. Maraqlı terminləri nəyə görə dedim, bu kağızları qarşıma qoymuşum. Orada bəzi metaforik deyimlər var, onlar mənim çox xoşuma gəldi. Məsələn üçün, xırda əkinçilər və maldarara kiçiklər deyirdilər. Qullara isə canlı ölülər deyirdilər Misirlilər. Vəzifə əmlakə sahib olma vardı, şəxsi mülkiyyət vardı və vəzifəyə görə daha çox para qazanma sistemləri artıq Misirdə formalaşmışdı. Vəzifə sahibi daha çox ödənir. Yəni, daha çox pul alır. Daha çox siz keçən bir fikir demişdiniz, daha çox stres yaşayan adam daha çox qazanmalıdır kimi. Eyni zamanda bir dənə məsələ vardı İltən bəy orada. Dövlətin mərkəzləşmiş qaydada iqtisadiyyata mövcud sistemə təsiri xüsusi mülkiyyəti eləcə də əmtə pul münasibətlərinin inkişafını biraz ləngidirdi. Bildiyinizdən faraon hər şeyi kontrol edirdi. Hər kəs faraonun tələbəsi idi. Aydın məsələ ki, burada da xüsusi mülkiyyətin daha geniş təşəkkülü biraz
ləngiyirdi. Qədim Babilistanıdır, Babilidir. Dövlət şəhərlərdə onlardan da ən inkişaf eləmişlərdən də biri Babilidir. Dövlət burada həyat təsərrüfatına birbaşa nəzarət edirdi, dediyimiz ki, xüsusilə mülkiyyəti qoruyurdu. Sərmayəçiliyin həddini müəyyənləşdirdi, biraz qəliz olmasın. Birdən muzlu əməkdən istifadə olması ilə bağlı burada artıq irəliləyə işlər vardı. Danışmaq istədiyim məsələ, yenə dediyim ki, bir yorucu olması, biraz xronolojisi, qədim Hindistan məsələsi. Qədim Hindistanda mənim üçün ən maraqlı gələn məsələlərdən biri odur ki, biraz rəng qatmaq istəyirəm, mənim də bu məsələ yorucu olması. Maddi qazancın əldə olunması, dövlətin möhkəmləndirilməsi, vergi yığanların, yığmanın təkmilləşdirilməsi, eləmədim. Bəndə bu dövlətin iqtisadi konsepsiyası Hindistandan deyirəm. Hə. Baxın, ətraf ərazilərin yeni vergi verənlərə görə zəbt edilməsi. Bu Hindistandakı konsepsiya nə vaxt idi təxminən tarix? Eradan əvvəl 4-cü əsrdir. Sonra sizə Çindən danışmaq istəyirəm. Bu eradan əvvəl 552-ci ili 479-cu ilə kollektiv traktat olan Guangzi deyil bir şey var. Mühim yer tuturdu Çinlilərində də. Burada ən çox məsələlərdən biri o idi ki, Konfutsi deyirdi ki, zihni əməyin ali təbəqənin, fiziki əməyi də ikinci təbəqənin, yəni qulların və qara cəmaatın qisməti olduğu. Yəni bunlar Aristotel ilə Konfutsi ikisi də yaman belə bunlar seçilmişlər və qul məsələləri ilə bağlı qulları saymırdılar da, təbəqələşmənin tərəfdarıydılar. Qatı tərəfdarıydılar. Qədim Yunanistanda da Platonun fikrincə qul danışan alətdir. Onun ideal dövlətini idarə edənlər filosoflar və hərbçilər fiziki əməklə məşğul olmamalıdırlar. Ayıb sayılırdı dövlət idarəçiləri və hərbçilərin, o vaxt bilirsiniz də hərbçilər, sərkərdələr, legionların başında dururlar. Onların fiziki əməklə məşğul olması ayıb sayılırdı. Qədim Roma. Burada hər şey köləliyin zəruriliyindən əsaslanırdı. Kölə var, zəruridir. Başqa köləliyin daha çox tənqid edən, yeganə onların arasındakı ədəbiyyatda daha çox tənqid edən əsərlərində də bunun qarşısını almağa çağıran Seneca idi. Obilər hamısından fərqli olaraq Seneca deyirdi ki, belədir. Romadan keçdi, Yunanistandan keçdi, gəldi çıxdı Xristianlıq dini kitabları. Dini kitablarda İncildə təsərrüfatla əlaqədar fikirlər var. Məsəl üçün, az əkən az da biçəcək. Çox əkən daha çox biçəcək. Ədalətli qiymət prinsipi məhsulların fərdi deyil, sosial qiymətləndirməsi, mülkiyyət, sərvət və s. Elmi ədəbiyyatda iqtisadi fikrin inkişafının 3 mərhələ üzrə öyrənilməsi tövsiyə olunur. Bazar iqtisadiyyatına qədər olan mərhələ, qədim və orta əsrlər mərhələsidir, əkinçilik falan. Tənzimlənməyən bazar iqtisadiyyatına qədər mərhələ təlimlərdir, mikro iqtisadi, Adam Smith və Ricardadır, David Ricardo ilə bağlı olan məsələlərini danışacaq bunların barəsində. Bir də tənzimlənən, sosial yönümlü bazar iqtisadiyyatı mərhələsinin iqtisadi təlimi. Keynesçilik deyirlər buna, makro iqtisadiyyatı, yəni yaşadığımız dövrlərlə o cümlədən də qapsir, onunla bağlı danışacaq. 15-ci əsrin axırlarından 18-ci əsrin ortalarına dək ilkin kapital yığım dövrüdür. Kapital artıq formalaşmağa başlayır. Bu əmtəə mübadiləsi ilə qutarıb da. Qutarır, hə. Daha doğrusu belə mübadiləsi var. Artıq belə deyək, əkinçilik yavaş-yavaş buxar maşınının, nə bilim, səsi gəlməyə başlayır. Yavaş-yavaş. Aydın bəy, mən belə gəlir yenə də davam eləyərsiz qeydiyyatlar. Mən düşündüyüm bir məsələ var da, baxın, bir insan topluluğu var, yaxşı, bu insan topluluqlarının ki, yemək ehtiyacı var, sığınacaq ehtiyacı var, gecə ehtiyacı var, içəcək ehtiyacı var, əyləncə ehtiyacı var və bütün bunları saxlamaq üçün, bütün bu ehtiyaclarını ödəyə bilmək üçün, həmişə ödəyə bilmək üçün, bunun boşluğuna heç vaxt düşməmək üçün öz biliyini artırmalıdır. Davamlı artırmalıdır ki, ona lazım olan həyatda qalmaq üçün, sağ qalmaq üçün ona lazım olan və alışqanlıq və bacarıqlar və lazımı gərəkcələr, yəni paltar, yemək, içmək, digər məsələlər bunun əlinin altında olsun. Yəni bunu eləmə gücü olsun. Yəni bu gücü bu yumruqla mı əldə edəcək, ağılla mı əldə edəcək, silahla mı əldə edəcək, fərqi yoxdur.
Sırf bu gücü olsun. İqtisadiyyat bu məsələnin harasında girir devreye. Məsələn, əmtə mübadiləsi bitdi, deyək ki, dönəmlər. İnsanlar artıq deyək ki, bank sisteminə mi keçirlər, pulun ortaya çıxması və s. və ilaxır. Adam Smith'in belə bir qəşək sözü var. Deyir ki, ürətdiyindən, yəni ortaya çıxartdığından, işlədiyindən daha çox yeyirsənsə, sən kasıplı yazsın. Bir dövləti götürək. Bir dövlətdə ən ciddi bir məsələ özü özünə yetməsidir da. Yəni ərzaq təhlükəsizliyi deyirlər məsələn, yeməyin özünə. Yəni sən özü yeyəcək qədər buğda əkməlisən, nə bilim meyvə əkməlisən. Deyək ki, başqa tərəvəzlər əkməlisən ki, sən yetsin. Özü geydirəcək qədər nə bilim geyimlər tikməlisən və s. və ilaxır. Bunu eləməsən, get-gedə kasıplaşacaqsan da. Yəni bu əslində İşin fəlsəf arayışıdır da, bu pul arayışı mı desək buna, iqtisad fəlsəfəsini öz dilimizə çevirməyə çalışıram əslində. Daha dərin qavraya biləm də. Məsələn, fəlsəfəni biz keçən dəfə arayış deyə çevirdik, yaxşı. Məsələn, iqtisadiyyatı da hədəfə getmək desək, hədəfə getmək nə ola bilər? Məsələn, desək ki, iş mi desək buna? Para gücü mü desek buna, ne desek, gücün arayışı, arayış, güc arayışı. Sermaye birikimi demek olar mı? Sermaye biraz daha işin şey tarafıdır daha bence. Sermaye sadece iqtisadiyyat bütün sermaye değil axı. Sermaye iqtisadiyyatın bir parçasıdır. Yox, səhv eləmirəmsən. Bəli, ama bütövlükdə iqtisadiyyatın işi sermayenin böyüməsidir. Gəlirin, kapitalın böyüməsinə yönəlib. Yəni, sonsuza qədər, əslində, qarşılaşdığımız indi gələcək buna böyümə deyilən bir şey var, ekonomika. Sizin dediyiniz Adam Smith deyir ki, bu insanın təbiətindədir. İnsan istəyir ki, daha çox yaxşı yaşasın, daha çox toparlasın, daha çox artırsın. Yəni, yerində diyamur, bu insanın təbiətindədir. Yəni, onu əxlaqi məsələlərlə də ölçüb, amma bu insan belədir. Məsələn, Marx da onu elədir, insan təbiəti vəhşicəsində. Təbiət dedi, sənin də istədiyini götürə bilərsən. Təbiətdə zülm eləmək məsələsi var da, belə deyək ki. Təbiətə sərmayə kimi baxırdılar, təbiət sənin əmtədir, hazırdır, ucuz əmtədir. Getdin, götürdün, dağıtdın, elədin, amma heç kim düşmürdü ki, hə, təbiətin başının oyun açdığına yox, onu sənə sunduğuna baxışına. Fakir indi divara dirənmişik ki, təbiət bizi, o həmin o, yanaşmanın nəticəsi olaraq. Buyurun, davam edin. Mən sadəcə arada... Yox, yox, düzdür. Sualınız düz verdiniz. Əslində, baxanda elə mən çalışacağım ki, elə maksimum onlara izah eləmək. İqtisad elməyinin bərqərar olmasında məktəblər var. Merkantilizmdir, fizokratlar da klasik siyasi iqtisaddır. Adam Smith xalqların sərvətinin təbiəti və səbəbləri haqqında traktat yazdı, millətlərin zənginliyi yazdı. Əsas ideyası liberalizmdir, dövlət iqtisadiyyatının minimum müdaxiləsidir. Tələb və təklifdən asılı olaraq yaranan azad qiymətlər əsasında bazarın özünü tənzimləməsidir. Və onun bilirsiniz də görünməz əl teoriyası var. O deyir ki, əvvəl ona müdaxilə eləməsən, Zeusun əli deyirsən, Zeusun əli deyirdi ona. Amma iqtisad tənzimləyiciləri görünməz əl məsələlərini ortaya çıxartdı. Onun tədqiqatı Adam Smith haqqında ətraflı danışacaq. Çünki bugünkü mövzumuzun, mən ümumi keçirəm üstündən, bugünkü mövzumuz Adam Smith həvəsində qurulmuş mövzudur. Ona görə gəlir. Adam Smith-dən sonra David Ricardo idi. Bu da çox mənim üçün maraqlı. Siyasi iqtisadın və vergi qoymanın əsaslarının traktatın yazıb adam. Klasik siyasi iqtisadın ən böyük çatışmamazlığı təsərrüfat həyatında dövlətin rolunun eltəmək nəzərə almamasıydı, sıfırlanmasıydı. Yəni, bu belə görsənə bilər. Onlar deyirlər ki, dövlət sadəcə olaraq tənzimləyici rolunda çıxış eləməlidir, ədalət, qanunlar, təhlükəsizlik məsələlərinə baxmalıdır. Onu irəliyən də mərhələlər göstərir ki, dövlətin təsir olmadıqda bu iqtisadi məsələlərdə problemlər çıxır. Geç-geç, dirənmələr, yəni fakt olaraq praktikada görsənən məsələlərdir. Belə oldu. Topik sosialistlər deyirdi ki,
şəxsi mülkiyyət yox olmalıdır, hər şey ümumi olmalıdır. Əslində, baxanda məsələ sistemdə deyildi. Bütün sistemlər göstərir ki, problem insan problemidir. Sistemlərdən daha çox problemlərdir. Marksizm cərəyində gəlir, çıxır. Marksizm cərəyində şəxsi mülkiyyət artıq yoxdur. Mərkəzdən idarə olunan dövlət tipli iqtisadiyyatı söykənən istehsalat vasitələri üzərində xüsusi mülkiyyətin olmadığı cəmiyyət qurmaq cəhdidir. Bu məktəbin adı ilə bağlı da bunlar hamısı. Marjinal cərəyən gəlir marksizmdən sonra. Marjinal sözü, ingilis sözü də özü bilirsən son hədd deməkdir. İqtisadi fikirdə mərhələlərlə başlayır dövlətin rolu olur. Dövlətin rolu minimuma endirilir, sonra təzədən dövlətin. Bu bir-birin əvəz eləyilir gəlir tarix boyunca baxanda. Mənim müşahidələrim, Mülten bəy, bu araşdırmalar göstərir ki, bu ərəfədə dövlətin rolu yoxdur. Sizdən danışdıqlardan qədim Misirdən maksimum dövlətin rolu var idi. Sonra gəldi özəl mülkiyyətə doğru gəldi. Keçdi də sizdən Romadan, obrusundan, bu. Gələ-gələ gördü ki, Adam Smith-in özündə maksimum qoyurlar ki, dövlətin məsələ müdaxiləsi minimuma endirilsin. Sonra kapitalizm də elə idi. Sonra nə gəldi? Sosializm. Və 20-ci əsrin əvvəllərindən başlayaraq ki, artıq maksimum dövlətin kapitalizm sistemində belə. İndi də bax deyirlər ki, birazdan dövlətlər yoxa çıxacaq, ancaq şirkətlər olacaq. Belə bir anlayış var. Qloballaşmanın kökündə transmilli şirkətlərdən söhbət gedir də. Transmilli şirkətlər bunları qloballaşma cərəyanı. Əslində bu qloballaşma cərəyanı dedikləri şey sizcə qloballaşmadır, yoxsa qərbləşmə? Bu məsələləri araşdırıb baxanda görürsən ki, artıq doymuş bir məhlul formalaşıb, ekonomik şişmə, böyümə məsələsi də gəlib, kritik həddə çatıb və burada artıq qabıqdan yox, özəyə baxmaq lazımdır, belə deyə müdaxilə etmək, dolayısıyla paradiqmanı dəyişmək lazımdır, yəni sistemi dəyişmək lazımdır. Hmm. Yer üzündə var olan iqtisadi sistemlərdə ciddi problemlər var. Əslində, baxanda bəlkə də ədalətsizlik var, əxlaqi məsələlər yoxdur. Çox təəssüf ki, bilmir, etik, belə deyə etik, məsələ etik yanaşma yoxdur. Ona görə də bu məsələlərdə bağlı ciddi baxış tələb eləyir məsələ. Qloballaşma cəhdidə ki, yəni bu indi bugündən başlayan məsələ deyil. Əslində baxanda daha çox satın sərmayə kapitalının artırılması durmadan böyümə məsələsi ilə bağlı. Altında hər kəsi, İltən bəy, bütün sistemi vahid sistemə, bütün hər kəsi vahid sistemə daşımaqdır. Yəni əslində bu düşüncə sistemin altında əski Roma ənənələri durmurmu sizcə? Şərq ondan əvvəl çox şeylər eləmişdi də. Növbə onlardaydı. Növbə onlardaydı. İndi növbə, inanıram ki, növbə yenə bizə gəlir. Qərbdə olan milyarderlərin yaşam biçimlərinə baxanda, onların yaşadıqları lüks və komforta görəndə, biz də görürük ki, artıq orada da bir doymuşluq ortaya çıxır və get-gedə artıq qərb çökməyə doğru gedirmi sizcə? Kapital istənilən vəziyyətdə öz-özünü qoruyur. Forma dəyişə bilər, sistem dəyişə bilər, sistem itirə bilər, amma ondan kapital özü, kapital ülkəyə təbiətlidir, yerini tez-tez dəyişir. Yəni, kapital indiki deyimdirisi biraz, məsələn, təbiətdə problem varsa, faydalı qazıntılar yoxdursa, kapital oturub gözləməyəcə, başqa bir yerə qaçacaq. Kapitaldır, bir də ki, insan faktoru, insan beyni axınında. Bunlar çox ülkəyə təbiətlidir, bir balaca bir şey hissedirlər, qaçırlar, hə, biraz yoruldular, özlərinə yorma. Yol tapırlar. Hə. İqtisadiyyat etkilər ola bilər filan, amma böyük məqamda insanlıq hər zaman bir yolun tapıb bunu, yəni birinci dəfə deyil, belə şeylər çox olur. Düzün insanlıq tarixinin ən böyük inflyasiyasından, ən böyük dirənişindən üz-üzəyi, amma elə fikirləşirəm ki, insan hər zaman mənfəətin yolunu tapır. Biz niyə iqtisadi fikri öyrəndirik? Bayaqdan niyə sizi yoruram? Nə üçün bu maraqlıdır? Yəni, bütün bu terminologiyalar və mürəkkəb prosesləri biraz da can sıxıcı görsənə bilər, amma biraz əyləncəli hala gətirək. İqtisadi fikir tarixini öyrənmək məqsəd ondan ibarət deyil ki, iqtisadi suallara hazır cavablar alasan və yaxud da ki, onun iqtisadi məqsəd ondan ibarət ki, iqtisadçıların nəzəri tələsinə düşməməyi öyrənməliyik. Mən istəyirəm məsələni çəkək Şərqi Azərbaycana. Şərqdə iqtisadi fikrin yaranması daha çox İslamla bağlıdır. İslamda haram məsələsi var deyə, haram məsələsi olması, o Adam Smith-in dediyi kimi, o əxlaqi yanaşma var.
Mənfət o halda mənimsənə bilər ki, onun əldə olunmasında mübadilə və istehsal prosesi baş versin. Yəni sən gedib kimsə uğurlamaqla, malınla, belə deyək də, əməyin mənimsəməklə sən heç bir şey qoymamışsan da ortada. Mübadilə yoxdur, istehsal yoxdur, əmək qoymamışsan, dəyər yaratmamışsansa bu sənə haramdır. Şəriət həll eləyirdi bütün məsələləri, davranış məsələləri, qazancın bölüşdürülməsidir, şəriətin ən ədalətli bölgülərindən biri, məsələn, mirasın bölgüsüydü. Miras bölgüsü haqqında indi də bilirsiniz də, yəni ki, miras bölgüsü ən ədalət verir. Prinsipləri çox yüksək səviyyədə idi. Bu ayaq da haqqında sizə bəhs elədiyim Şərqin, Ərəb dünyasının ən böyük mütəfəkkirlərindən biri olan İbn Xəldundur. Tarixin ilk əmək bölgüsü və mübadiləsi qədim Şərqdə mədəniyyətin ən böyük dövlətlərini təşkil elədi, təşəkkül tapdığı ölkələrdə baş verib. Bilirsiniz də, bayaq dedim bunu, Misirdir, Türkistandır. Adam yazıb bunu müqəddimə əsərində. Ya bizim üçün maraqlı, bizə xitabı ərəbdə yazır, amma türklərdən də var. Ona xitabən İngilis yazırdı. Bəzi ən qabaqcıl tayfalarda, Arilərdə, Semitlərdə, Turanlılarda başlıca əmək sahəsi əvvəlcə malqaranı əhəlləşdirmək və yalnız sonralar onu artırmaq və ona baxmaq olmuşdur. Çoban tayfalar qalan barbar kütləsindən ayrıldılar. Bu, birinci böyük ictimai əmək bölgüsü idi. Yəni, bunu qərbli deyir ki... Engels deyir bunu. Yəni, Turanlılar yəni, ilk əslində mədəni paranı pulu, iqtisadiyyatı, əslində paranın döngüsünü ilk quran adamlar. Çoban tayfalar nəinki qalan barbarlardan daha çox istehsal edirlər, həmçinin onların istehsal etdikləri yaşayış vasitələri də, vasitələri də başqa idi. Yeni məhsullar yaradırdılar artıq. Kilim, xurcun kimi. Onlara nisbətən bu tayfaların nəinki südü, süd məhsulları və əti xeyli çox idi. Ha belə onlar onların əlində dəri, yun və qəzli deyirlər də, hörmələr də var idi. Xam kütləsi artdıqca daha da böyük ipliyi parça olurdu. Bunun sayəsində ilk dəfə olaraq müstəqil mübadilə mümkün olur. Bu vaxtlarda yəni bizimkilər artıq heyvanı saxlayıb, onu əhəlləşdirib, onun yunundan paltar düzüb qoşanda, qərblər hələ də heyvan dərləri ilə. Özü özlərinə barbar deyirdi. Çox xoşuma gəldi mənim bu araşdırmada, alqışlayıram. İbn Xaldun iqtisadi fəaliyyətləri mövzusunda liberal bir yanaşma sahibidir. O şəxsi təşəbbüskarlığı, yəni girişimcilik deyirik də biz ona, müdafiə edir və dövlətin iqtisadi həyata müdaxilə etməsinə qarşı çıxır. İbn Xalduna görə iqtisadi hadisələrin də özünə məxsus qanunları var və bunlara təzyiq göstərmək iqtisadiyyata ağır zərbə vura bilər. İqtisadiyyat özü-özünə işləyən dörd çarxı işləyirsə, deyir ki, buna kənardan bir işləyən bir şey toxunmaq lazımdır. Yəni, bazara girməyin də, bazar özü-özünü həll eləyəcək. Deyir ki, dövlətin iqtisadiyyata ədalətli olmayan müdaxilələri haqsız vergiyə cəlb olunama və ya da mülkiyyətin mənimsəmə iqtisadiyyata mənfi təsir göstərir və dövləti varlığını davam etdirməsi üçün lazımı vergilərdən məhrum edir. Yəni, dövlət müdaxilə edir, iqtisadi sistemlərdə problem yaranır, vergi verə bilmir, filan elib, dövlət öz funksiyasını qorumaq üçün gəlirdən məhrum olur. Özü müdaxilə elədi, özü problemlər yaratdı, özü də onun problemlərlə qarşılaşır. Yəni, bu birinci çıxışdır və çox maraqlı faktlar var. Bunun birisi hazır. Biz buna bir daha qayıdarıq, amma biz belə ara-ara mən indi bəzi düşüncələrimi demək istəyirəm. Anladığım qədərində nə var ortada? Deməli, niyə görə bunu deyilmiş? Çünki insanların duyğularını, o duyğulardakı, o duyğular, yaranmış duyğuların əsasında olan seçimlərini heç kim müdaxilə edə bilməzlər. Çünki bir o müştəri həmişə düzdür istəyi var. Yəni, bazarda deyək ki, bir adam gəlir ancaq, məsəl üçün, Turan kişinin xalçalarını alır, deyəlim ki. Hökumət də gəlir, deyir ki, bundan almayın. Məsələn, Aydının xalçalarını al. O cəmat da alır Aydın xalçalarını, amma ürəyincə olmur. Onlar Turanın xalçalarını istəyirlər. Əslində, dövlətin müştərinin istəyinə müdaxilə eləməsi, onun diləyinə, arzusuna müdaxilə eləməsindən danışır. Deyir ki, insan özünə lazım olan həyat vasitələrini təklikdə əldə etmək miqdarında deyil. Həyat üçün zərur olan şeyləri onlar birləşərək həm də çox adamlar üçün istehsal edirlər. Tək gözləri üçün yox, bir insanın əməyi, həm də başqaları üçün bir dəyər yaradır, deyir. Məsələn, taxıldan deyir, ərzaq məsələsində də payını əldə eləmək üçün insanlar tək başına fəaliyyət göstərmir. Birinin atı var, biz o məşhur deyildik ki, biri dəmir düzəldir, biri nal düzəldir filan.
kollektiv əmək formalaşır. Nə qədər təcrübəli olsa da, ciddi araşdırmaları ilə Aristoteldən sonra İbn Xaldun, Adam Smith və David Ricardo'nu düz 400 il qabaqlamışdı. Çox möhtəşəm bir yanaşmadır bu. Dahası var. Keçmiş Sovet tədqiqatçıları da ötəri də olsa, bəlkə də məcburən, dəyər forması haqqında təlimi yaradılmasında onun xidmətlərini gizlədə bilməyiblər, qeyd edə bilər. Onların fikrincə, ilk elmi-iqtisadi kateqoriyaların yaradılması Aristotel və İbn Xalduna məxsusdur. Onların adı ilə bağlıdır. Yəni, biz ümumiyyətlə, bu iqtisadiyyat məsələsi bizim üçün biraz tabu kimi olub həmişə. Biz ona belə çox da ciddi qəbul eləməmişik. Yəni, mənim ən azından düşüncəm də budur. Amma bugün anlayıram ki, iqtisadiyyat həyatın özüdür, bütün əsasıdır. Yəni, bu çox önəmli bir məsələdir. Bu məsələ ilə bağlı çox maraqlanmalıyıq, çox araşdırmalıyıq. Burada çoxlu fikirlər var, çünki o bütün dəyərlərin ən dəyərlisi, yəni dəyərə dəyər verən dəyər puldur. İqtisadiyyatdır sonuçta da. Əsas özü, özəyi. Özəyin arayışıdır da əslində iqtisadiyyat fəlsəfəsi. Azərbaycanda həm də iqtisadi fikrin təşəkkülü ilə bağlı danışmaq istəyirdim. Azərbaycan xalqının iqtisadi fikirlərini öyrənməsinin ilkin mənbələri dastanlardır, folklordur, mifologiyadır. Bədii əsərlər, fəlsəfi traktatlardır, dini cərəyan və hərəkatlardır. Xalqın yazılı iqtisadi fikirləri bizim eradan əvvəl 10-cu, 7-ci əsrlərdə meydana gəlib. Zərdüştlüyün qanunlar toplusunun Avesta. Azərbaycan tarixi, sosial, iqtisadi, siyasi və mənəvi həyatını öyrənməsi üçün mühüm mənbədir. Uzatmadan Avestada həyatın ədalətli qanunlar əsasında qurulmasına, torpağa münasibət, onun mümbitliyinin artırılması, məhsuldarlığının yüksəlməsinə dair böyük əhəmiyyətli yer verilib və sonra gəlirəm məzdəkizm deyilən bir şey var, manihiyyəçilik, bu da ki, bilirsən də bu Xürrəmilər hərəkatı var, eyni zamanda onlarla da hərəkatın iqtisadi məzmunu hamı üçün mülkiyyət hüququnu bilirsən, onlar ərəblərə qarşı vuruşan da deyilir, yaratmaqdır, torpağın kəndlər arasında ədalətli bölüşməsini təmin eləməkdir. Xalqı, feodallara və əcnəbi işğalçılara qarşı mübarizəyə çağırmağıdır. İslam dövrü haqqında bayaq danışdım, mən ümumiyyətlə şərqdən danışanda. Torpaq üzərində mülkiyyət münasibətləridir, ticarət kapitalının inkişafı, qul əməyi, vergi sistemi. Bunlar haqqında danışmışdım. Xalqın sosial-iqtisadi fikirlərini topladığı ən zəngin mənbələrdən biri də Dədə Qorqud dastanıdır. Dədə Qorqud dastanında Oğuz icmalarının iqtisadi əsası olan icma mülkiyyəti var orada. Bilirsən, bərabərlik, birlikdir, feodal münasibətləri var. Orta əsrlərdə Azərbaycanda Nizamülmülkün siyasətnaməsi vardı. Nizamülmülk bütün bu sistemlərin siyasətnaməsində kəndlilərdən vergi tutulması qaydaları, vergi yığanlar üzrə daim nəzər böyük adamıdır, bilirsin ki, bütün sistem oturub fikirləşmişdi. Qanundan kənarlaşma bilmir, bütün sistem oturub fikirləşmişdi. Onun baxışında o dövr üçün çox aktual idi bəlkə də. Feodal cəmiyyətin nöqsanlarını göstərir, mərkəzləşdirmiş dövlətin ideal siyasi quruluş hesab edirdik. Azərbaycanda iqtisad fikrinin maksimum həddə gəlib çatması olur Nizami Gəncəvi ilə bağlıdır. 13-cü əsrdə Nizami Gəncəvi Xəmsədə pulun mənşəyi yaranma tarixi haqqında qızıl və gümüşün pula çevrilməsi məsələlərində poetik şəhr eləyir də biraz Azərbaycan sayıq, bizdə biraz hər şeyi şeirlə deyirlər. Ən nəhayət orta əsrlər Azərbaycan iqtisadi fikir təxrinində ensiklopedik biliyə malik olan görkəmli astronom, riyazatçı, filosof və iqtisadçı Nəsrəddin Tusi ilə bağlıdır. Tusi məsələləri oturdur yerinə və Tusinin, Eltən bəy, Tusinin, çox üzr istəyirəm, dövlət maliyyəsi haqqında traktatı var, əsəri var, dövlət maliyyəsi. Yəni, konkret dövlətdən, şehirdən deyil, dövlət maliyyəsi maliyyə haqqında traktat yazır. Gəlir və xərclərin müəyyən edilməsində uçot, nəzarət məsələlərin hamısında istehsal bölgüsü, istehlak, bunlarla bağlı, o vergin növlərini sayır. Ən nəhayət gəldiyi qulağa qorxunc gələn bir kəlməyə. Kapitalizm Avropada bir kabus dolanır deyirdilər. Kapitalizm nədir? Buradan yol alacaq. Kapitalizm latınca kaput, kapit,
bas, yağmala, tut, yaxala sözündədir. Eyni zamanda sonradan almanca das kapital, yəni sərmayə puldan gəlir kapital sözünü, kapital. Sözün kök mənalarında göründüyü kimi kapitalizm sərmayənin hökmü olduğu, pulla hər şeyin alınabiləcəyi bir sistemdir, qorxunç bir sistemdir. Kapitalizm inkişaf etdikcə varlar daha da varlanır, kasıblar daha da kasıblanır. Laissez-les passer, fransızca buraxın etsinlər, buraxın keçsinlər deməkdir sistem. Güclünün hökmdar olduğu bir sistem. Bu deyim, buraxın etsinlər kapitalizmin kökün təşkil edir. Güclülərin hakimiyyəti deməkdir. Və Darwin'in təbiətdə yaşama uğrunda mübarizədə güclülər həyatda qalır, zəiflər məhv olur hipotezinin cəmiyyətə tətbiqidir. Bir rasist cərəyandır. Yuxarıda qeyd elədiyim fikirlərin göründüyü kimi güclülərin və ya yuxarı təbəqənin var dövlət içində yaşadığı, alt təbəqənin də bir qarın çörəyə işləmək məcburiyyətində qaldığı bir sistemdir. Yəni, üst təbəqələr tərəfindən istismar edildiyi, bu mənzərəni normal, gözəl ədalət kimi malalayıb bizə satıblar. Yəni, azad bazar heç də tam azad deyil. Adı qoyulu bazar bazardır. Bugün hər şey öz adına deyək də, azad bazar öz adına deyil. Nəzarət olunmayan kapitalizm insanlara yaşamaq hüququnu vermir. Adam Smith demirdi ki, bazar azad olsun, bazar öz-özünü tənzimləyir. Amma fakt oldu ki, insan mənəviyyatı, insanın doymazlığı onu ortaya qoydu ki, nəzarət olunmayan bazar güclülər digərlərinə yaşamaq imkanı vermirlər. Lassifier, bayaq dedim, nə edirsən elə. Nə qədər çox pulun varsa, o qədər çox hüququn var. Başqa sözlə, bazarda ala biləcəyin qədər hüquqa sahibsin. Bayaqdan sizi dinləyirəm. Çox maraqlı işlər qoyursunuz ortaya, yəni fikirlər qoyursunuz ortaya. Çox əslində insanı içdən toxudan, qanına toxunan, düşüncəsinə toxundan, dərindən düşündürən fikirlərdir. İki illərdir yığılıb qalmış məsələlər var. Baxın, bu yer üzündə belə bir fikir var, deyir ki, yeganə ədanətli şey ölümdür. Yəni, o baxmır, sən kimsən, kimin nəyəsə. Qalan hər şey dünyada ədalətsizdir. Bugün bizə qarşı olan ikili standartlar, o bilim, pafoslu şəhər, qərb anlayışındakı iki tirəlik. Əslində biz hər şeyin içində bir ədalətsizliyin pozulduğunu görürük. Kapitalizm əslində biz görürük ki, o qədər də insani bir sistem deyil. Dediyiniz kimi, bir hissləri, bir hissə insanı zənginləşdirir. Bir insan, əsas insan isə yeryüzünün demək olar ki, bugün biz baxırıq ki, yeryüzünün deyək ki, məsələn, 20% varlıdır ya da 30% varlıdır, bəlkə daha az. Qalan hamısı kasıb. Demək ki, burada bir sistemdə bir problem var. Bu sistemi də yaradanlar əslində köləliyə adi şey kimi baxanlar, yəni bir fikir ataları var da, Aristotel dediyiniz bu. Bu adamlar üstdən belə-belə gəlirdilər və bugün gəldi belə bir vəhşi quldarlıq, vəhşi kapitalizm və s. və ilə. Bax, bir fikir adamı kimi gələcəyə bir yönələk. Sizcə bu sistem dəyişəcəkmi? Məsələn, biz pulun artıq kağız şəklindən digital pula bir keçid dönəmində yaşayırıq. Bəlkə də, məsələn, bu verilişi 10 il sonra biz baxanda artıq cibimizdə heç birimizin kağız pul olmayacaq. Kağız pulun yoxa çıxması ilə, rəqəmsallaşması ilə səncə ədalət öz yerini tutacaqmı, yoxsa əksinə daha da pis olacaq? Məncə dəyişən bir şey olmayacaq. O vaxta qədər ki, biz pulu öldürməyəcəyik. Pulu öldürmək lazımdır. Necə? Puldan imtina eləmək lazımdır. Sistemi dəyişmək, paradigmanı dəyişmək lazımdır. Doğa dostu, insan sənin içində, təbiətin içərisində bu sistemlə ancaq yaradılışdır. Bu satanik bir sistemdir. O var olduqca onun formasından asılı olmayaraq, iqtisadiyyatın böyüməsi, sərmayənin özünü qoruyur onu. Nə qədər çox pulun varsa, kapitalizm sistemində o qədər hüququn var. Başqa sözlə, bazardan ala biləcəyim. Bayaq dedim ki, hüquqa sahibsən. Kapitalizm səni qazancın davamlı olaraq xərcləməni istəyir. Qoymur səndə pul qalsın, pulun hərəkət. Biz sizə pul davamlı hərəkətdə olmalı. Bayaq dedim, pulu tutub döndürmək lazımdır. Kapitalizmin prinsipləri var, əsas prinsipləri. Şəxsi mülkiyyətdir. Hər şeyə sahib ol deyir. Ola bilərsən, al, rahat ol, 5 ev al, 10 maşın al,
nə bilim, istədiyin qədər al, davamlı xərclə deyir, sənə təhdid edir bu məsələni. Yəni özəl mülkiyyət, şəxsi mülkiyyətdən gedir söhbət olur. Davamlı bir aclıq var içərisində. Suallarınızın cavabı burdaydı bayaqları. Bax, bu məsələlər üzərində biz baxmalıyıq. Şəxsi mülkiyyət məsələn. Sahiblənmə insanın qorxunc bir şeydir. Mülkiyyətə sahib olursan nəyəsə. Kapitalist sistemin digər məsələsi vərasəlik sistemidir. Deməli, burada məsələ nədən ibarətdir? İnsan yaşayarkən yetərincə xərcləmirsə, pul yığmışsan, amma yetərincə xərcləmirsən sən, ölüncə varidatın uşaqlara qalsın, onlar xərcləsin deyir sistem. Bax, para bir şəkildə dövlətə və ya başqa sistemə keçmir, hə? Özəl qurublar, sistem qurulub, dövlətdən fövqündə dayana bir məsələdir. Sistem qurulub özəl mülkiyyət, sən para qazanırsan, para başqasına keçmir, vərasət yoluna keçir sənin uşaqlarına. Öldüyündə sərmayə sistemdə itib batmır. Ya başqa dövlətə də getmir. Yəni, faktiki öləcəyin ölkədə, məsələn, Amerikadasan, öldüyün ölkədə qalmır, uşaqların buradadırsa, filansa, qanunvericilik sistemlə belədir də. Harada olduğunun asılı olmaq uşaqlarına qalır. Miras qanunu deyilən bir şey var, çıxır ortaya. Yaşayarkən milyonların varsa, öldüyündən sonra da belə faydan olur. Sənin yerinə xərcləyənlər var, rahat ol. Pul yenə xərclənir, sən ölürsən, sənə bağlı deyil. Təşəbbüs azadlığı var, seçim azadlığı verir sənə. Kapitalist sisteminin dırnaq arası etik təməli azadlıqdır. Etik təməli azadlıq da, amma universal bir yanaşma deyil də. Bu azadlıq seçim azadlığıdır. Hər kəs öz seçimlərini elir, amma öz seçimlərinin də nəticələrinə qatlanmalısan. Davamlı işlə, davamlı əslə qənaət eləmə. Kölələşdirir də hardasa. Yastıq altında sərmayəni sürütməkdənsə işə yatır deyir də ölkə üçün. Amma yetərincə ölçüb biçmədən bir işə girsən, başqalarına xərcləmədiyin paranı bu yolda xərcləyib bərbad eləyəcəksən. Pul xərcləmənin fərqli yolları var. Birinə bağışlayarsan, hədiyə verirsən, telefon, maşın, bir ev alarsan, pul səndən elə çıxar. Bir şey yatırıb işçilərin maaşını verərsən, heç bir iş etmək bir üstündə oturarsan, öldüyündə sənin yerinə yenə başqaları xərcləyər. Bir yolla pul səndə qalmaz, səndən çıxar. Sizin məsəl üçün bu pulu öldürməklə bağlı bir qəşəng söz dediniz bayaq. Necə öldürək pulu? Kapitalı necə öldürək? Sistem necə dəyişməməlidir? Bu mənim verəcəyim təkcə cavab deyil ki, bu, yəni milyonlar başın işlədir bunun üzərində necə eləmək lazımdır. Amma mənə gələrsəm, artıq sistem gəlib doymuş bir vəziyyətinə çatıb, konkret olaraq bu təbiətlə bağlıdır, ekologiya ilə bağlıdır, tüketimlə bağlı olan bir məsələdir. Biz dizənmişik divara. Konkret məsəl üçün sizlə barədə danışmışdım, iqlim dəyişikliklərlə, qlobalistlənmə ilə bağlı vəziyyətinə yerə canlıb. Çünki atmosfera buraxılan qazlardır, çıxardılan faydalı qazıntılardır, filan tullantılardır. Bunların nəticələri çox ciddi nəticələr yaradı və artıq bizim belə deyə ayılmaq və ciddi dəyişikliklər eləməyimiz vaxtı. Yəni istehsal üsullarının dəyişilməsi, alternativ enerjilərə keçirilməsidir, münasibətlərimizin dəyişməsidir və yaxud bu fetiş bir halına çatdırılmış bir şey vardı, iqtisadiyyatın davamı yüksəlişi. Bəlkə bunun bir yüksəliş məsələsinin bu o qədər də önəmli deyil də, yəni bu stop demək vaxtıdır. Sıfırlanması məsələsidir. Yəni dayanması məsələsidir. Ona görə fikirləşirəm ki, düşüncəni dəyişmək lazımdır, əxlaqi yanaşmanı dəyişmək lazımdır, sistemi dəyişmək lazımdır. Və bununla bağlı məsələ odur ki, yəni, bu, hər kəs oturub baxırsan ki, bununla bağlı nə qədər insan məlumatı da. Məsələn, bir sorğu oxumuşdum Amerika əhalisində cəmi 14%-i, Amerika kimi inkişaf eləmişdir. Sorğun nəticələri cəmi 14%-i. Bu məsələləri ciddi alır və bunun olduğundan məlumdurlar. Amma biz belə bir əcaib bir şəkildə bu alışveriş xəstəliyinə tutulmuşuq. Bunu necə sonlandırmaq? Bu minimalizmə keçidlə mi öləcək? Yoxsa ümumiyyətlə beton cəngəlliklərdən çıxıb doğanın içində yaşamağa mı gedək? Neyinək? Elten bəy, bu problemləri əslində birinci nüfuz əhalinin artması ilə bağlı Malthus deyilən bir tədqiqatçı var, o qoymuş təhəllin nüfus nəzər, səhəllə artacaq və bunların belə deyək də təmin olunması iqtisadi məhsullarına çətinlik yaradacaq. Amma ötən əsrin 70-ci illərinə Roma klubu deyilən bir qurum var. Sonra o bu məsələni gördü və onu gündəmə gətirdi, bu məsələnin ciddi məsələləri və bunun belə deyək də Roma klubunun hesabatı yayılandı, hesabatda da var idi, deməli üç əsas
hesabat yayımlamışdı. Onlardan biri böyümənin sərhədləridir, iqtisadi böyümədən gedir sərhədi. Yəni sərhədləri hara qədər gedib çıxır. İnsanlığın çıxmazı, dalana gəlib dirənməsidir. Bir də ki, bəşəriyyətin gəldiyi nöqtənin çox irəlidə, çox irəlidə ümid vəd etmədiyidir. Yəni bunlar gerçək iqtisadçılar onları qoyublar ora. Buradan irəli baxdığımızda nə görürük? 25-30 il içərisində küresel isimlərin onlar 70-ci illərdən görün ayıltən bəlkə ki, o 25-30 il içərisində isimlərin ciddi nəticələr yaradacağını qoymuşlar ortaya. Və fakt olur ki, indi iş qapıya dirənib, bizim o yağmaladığımız təbiət, belə deyək də, bizə qarşı ciddi varlığımızı təhdid edir. Burada söhbət artıq bilirsiniz, necə siz çox pragmatik yanaşırsınız bayaqdan sonra iqtisadiyyatı necə dəyişək, nə bilim neyini, amma bizim artıq varoluşumuz təhdid altındadır. Və bu mənim bilirsiniz necədir, bir komple teoriyası falan deməsi məsələsi deyil. Bunların mən bayaqdan girişlərimi verib, o həmin o böyük iqtisadiyyat, yalan-yalan, tom-tom kitabların bizə nəyə gəlib gətirib çıxardığını deyirəm. Yəni biz, deməli, sistemlərdə deyildi, kapitalizmdə deyildi, feodalizmdə deyildi, ayrı-ayrı marksist, nə bilmir, liberal, neoklasik falan bölündə hansına keçdi, təlimlərlə, nəzəriyyələrlə bağlı deyildi. Sistem ortaya insanı qoya bilmədi. Kapitalist insandır, doğanı, təbiəti dağıtdı, özünü dərk eləmədən. O, bizim gördüyümüz sovet sistemimizi görürüzdük, Baykal gölünün meşələri qırdı, nə günə qoydu. Deməli, nə sosializm, nə kapitalizm və sizin məndən artıq 2-3 dəfə soruşacağınız, siz necə görürsünüz, sistem məsələsi deyil. İnsanı, fərdi dəyişməlidir. O, sizinlə danışırıq ki, biz kökümüzün əsasında, nə deyəni, sözlərimizin əsasında bu aydınlanma məsələsidir, fərdlərin aydınlanması və bunun çalışdığımız kimi bayaqdan, fövqündəyim mən bayaqdan o terminologiyaları sayım, daha geniş kütləri anlayışlı dildə çatdırmaqdır. Yəni, doğrudan da bu məsələ ilə bağlı ciddi məsələlər var. Deməli, 14% deyirəm ki, əhali heç xəbəri yoxdur ki, Amerikalıların ki, dünyada belə ciddi məsələlər var və iqtisadiyyat gəlib, insanlıq gəlib, təkcə iqtisadiyyat deyil, eltən bəy, gəlib düşüb şey. İndi konkret bəzi şeylər deyirəm, sənaye dövründən bu yana istifadə olunan istehsal nəticəsində 1.5 dərəcə isinmə proqnozlaşdırıldı. Bunun 2025-ci ildə maksimum həddə çatacağı gözlənir. 2024-dəyik. 1.5 dərəcə ümumi temperaturun isinmənin artması kritik həddi. Biz ya bunu saxlamalıyıq 1.5 həddindən. Ondan sonra yer kürəsinin özünü təbii olaraq həmin istixana qazları neytrallaşdırması emalı mümkün ola bilsin. Yəni nöqtə yaxınlaşma, tam yaxınlaşma. Bununla mübarizədə 25 trilyon dollar xərcləməli olacaq. Adam başına gəlirdə 25% azalma olmalıdır bundan ötürü. Bitki növlərinin 61% azalacaq. 2030-cu ilə qədər 150 milyon iqlim miqrantı olacaq. Cəmat su tapamayacaq, ölkələr miqrantı, miqrasiyalar başlayacaq onunla. 2070-ci ildə dünya əhalisinin 1/3-ünün iqlim köçməni vəziyyətinə düşməsi gözlənir. 1/3-ü. Süeytətim. Və heyvan növlərinin 50% yox olacaq. Bunu yaradacağı siyasi xaosları, münaqişələri ciddi almırıq biz. Bayaq bir söz dediniz, dediniz ki, ölüm yaxşı bir şeydir, hər kəs öz yerindən vurur. Yoxsulluq iyerarxiyada deyir, təbəqədə. Amma hava çirklənməsi demokratikdir. Bayaq o dediyiniz bir şeydir, yəni artıq havadan hər birimiz ölümürük. Ölüm kimi bir şeydir, hər kəs eyni yerindən vurur. Artıq, Eltən bəy, itirir mahiyyətin, kim varlıdır, kim kapitalist, dəyərlər tam dəyişir. Çinin özündə bugün oksigen barları var, çox dəhşətli bir şeydir. İnsanlar bankada oksigen havanı alıb nəfəs alırlar. Yəni, halbuki danışanda öyünür Çin öz iqtisadi göstəricilərinə. Yəni, bütün bu problem, bütün bu problemlər bizim o dediyimiz ictimai iqtisadi formasiyalar yoxdur. Yoxsulluq, kasıbçılıq, kimdir, nə bilim, siniflər. Bütün məsələlər aktuallığını itirir artıq məsələ. Ölüm adildir, hər kəs öz yerindən vurur, bayaq dedik. Fəlakət kapitalizmin yüksəlişidir. Bizi gətirdi, çıxartdı. Baba, həmin bu faktdan üzbəyiz. Steve Hopkins'ə görə insanlıq deyirdi, rəhmət, ölməmişdən qabaq Steve Hopkins fizik deyirdi ki, insanlıq özünə 500 il müddətində yeni bir planet tapması lazımdır. Elə Elon Musk, Marsın kolonizasiyası da bu məsələlərdən bağlı olan şeylərdir. Gec qalmasaq yaxşıdır da məsələ ilə bağlı. Sıfır emisyon məsələləri hədəfinin qoyulması da bundan bağlıdır ki, yəni 2025-də 1.5-də stoplamaq və
2050-ci ildə sıfıra çatdırmaqdır. Bütün tullantı məhsulları və istixana effektinin məsələsi. Qazları tullantının. Deməli, 141-143 ölkə buna qoşulmuşdu. Mən buna baxdım, gəlməmizdən qabaq. Bura 130 ölkə artıq orada var. Xalis sıfır emisiya hərəkatına qoşulublar. İstixana effektinin seyrə qazının miqdarının azalmasıdır. Orada mən Azərbaycanı görmədim. İqlim böhranının ən dağıdıcı təsirlərindən qurtulmağın hesablanması sadədir. 2030-cu ildə qədər insan fəaliyyətinin ərsində atmosferə buraxılan istixana qazlarının emisiyalarını yarıya qədər azaltmaqdır. 2050-ci ildə isə tamamilə sıfır endirməkdir. Orada baxdım, cədvəldə siz görsəniz, məsələn, İstanbul istəyir ki, Türkiyə 2053-dədir. Səhv eləmirəmsə, Çin deyir ki, 60-cı ilə qədər, 62-də neçənci ilə qədərsə götürübsə, rəqəmlər tam yəni. Sıfır səviyyə bizə niyə bu qədər lazımdır? Sıfır səviyyə bizə ona görə lazımdır ki, ən azı iqlim dəyişikliyini nəzarət edə biləcəyimiz nöqtədir. 1.5 kimi onu orada saxlamaq, nəzarət edə biləcəyimiz, yəni bu xəstəliyə nəzarət edədiyimiz bir şey kimi həmin nöqtədir. 2005-ci ildə pik həddə çatacaq bu isinməni 2030-cu ildə ən azı 43% azaltmalıyıq ki, kürəsəl metan qazı və təxminən 1/3 nisbətində azalsın. Bildiyim qədər bizdə də bu il yaşıl enerji ilə elan olunub da. Bəli, bəli. Bayaq mənə sual verdiniz ki, nə etmək lazımdır? Mən aldan qaçdım, ertələdim ki, onun cavabını qeyd eləmişəm. İstiləşməni 1.5 dərəcə qədər məhdudlaşdırmaq üçün struktur dəyişikliklər, iqtisadi dönüşüm yaratmalıyıq, Elten bəy. İndi ümumi səsləri nə etməliyik də, yaratmalıyıq da? Bunun üçün texnologiyalarımız, ekoloji siyasətimiz, biznes aparma tərzimiz və hətta davranışımız dəyişilməlidir. Yəni bir torbanın var, alverişə gedirsən, misal üçün elə alış-veriş edim ki, məsələn, mən yoldaşım zəmbil verib mənə maşında qoymuşam, deyir, hər zaman bununla apar gətir ki, o paketləri alıb atma boşuna da, alıram, hər bir dənə dükana girdim, bir şey aldım, 5-6 dana verirlər, sonra da onu külə vurur, ya aparır, suyu atır, ya ora keçirir, bura keçirir, sonra da mənə deyirlər, onu aparar zibil yeşiyinə, o da mənim üçün əlavə bir işdir, amma bir zəmbilim var parçadan qəşəyə qalır. Görsən, götürmüşəm, özümdən girirəm dükkana, nə artıq qəpi vermirəm, nə də alıram zəmbilimi də gətirib qoyuram maşını, zəmbil həmişə mənləndir, maşındadır. Buna kollektiv şəkildə nail olmalı, xüsusən də ən yüksək karbon izi olan sahələrdə. Məqsəd alçatmaz görünsə də, ümid var da, yəni ümid var. Yaxşı xəbər odur ki, nəinki yol xəritəmiz var, həm də ehtiyacımız olan çox aşağı karbon texnologiyalı, məsələn, bərpa olunan enerji artıq sahibi, nə? Külək enerjisi, günəş enerjisi filan hələ bunlardan istifadə edə bilərik. Faydalı qazıntılardan əl çəkməliyik, Elten bəy. Birinci məsələ nədir? Yerdən çıxan faydalı qazıntılardan. Sonra enerjiyə qənaət eləməliyik maksimal dərəcədə. Yaşıl enerji sərmayə qoymalıyıq. Bugün dediyiniz ilə yaşıl erməni sənə. 2024-cü ilin yaşıl dünya naminə həmrəli ili elan edib bizim cənab prezident bu ili 2024-ü. Yəni bu önəmli bir şeydir. Yəni Azərbaycanda belə deyək də, ekologiya ilə bağlı çox güclü işlər aparılacaq. Meşələrin qırılmasını dayandırmaqdır, mövcud yaşıllıqların bitki örtüyünün qorunmasıdır. Bir də Elten bəy, çinlilərin sözü səhv olması deyirlər, krizis fürsətdir məsələsi var da. Karbon tutma, saxlama kimi texnologiyalar, investisiyalar qoymaq lazımdır. Yəni, bu da bir fürsətdir, gəlişdirib həmin məsələlərlə bağlı. Burada görsünüz, oxu qoyub yazmışam, çox vacibdir. Həmin amillərdən biridir ki. Deməli, Aydın mənim, çox pozitiv notlardan danışdınız. Bu karbon bağlı məsələlə ilə bağlı. Orada deyir ki, çinlilərdir ki, kriz fürsət doğurur. Mən nəyi düşünürəm? Məsəl üçün, gözəl bir təklif verdiniz ki, karbon qazını artıq biz nəyəsə bir yararlı bir şeyə çevirə bilərik. Yer üzündə çoxlu karbon var. Və bu karbon qazını biz nəyə yararlı çevirə bilərik? Bunu bizim gənc düşünənlərimiz fikirləşməlidirlər. Amma mən yenə də belə bir gətirib bizim Azərbaycana bağlı bir dənə fikrimi demək istəyirəm icazəzlə. Bayaqdan dinləyirəm sizi. Mən düşünürəm ki, biz o bir söz var, deyir, çox işləmək lazımdır, ağıllı işləmək lazımdır. İqtisadiyyatın çiçəklənməsi və əhalinin, ölkənin, toplumun, rifah səviyyəsinin artması birbaşa insan kapitalından asılıdır. Yəni, mən sizə müasir iqtisadiyyatdan deyirəm. Bilik iqtisadiyyatı deyil. Bəli, bəli. Deməli, müasir iqtisadiyyatın təməllərindən biri qeyri-material aktivdir. Qeyri-material aktivdir, sizin dediyiniz o 350 milyonluq Türk dünyası. Türkdür.
Və bunun üzərində, yəni hər əslində dünyada insan kapitalından dəyərli kapital yoxdur və bunun da 90-cı illərdən günümüzə qədər keçən müddət ərzində qeyri-material aktivlərin payı material aktivlərin payını üstələyib. Yəni insan kapitalı. 75-2020-ci illər aralığında şirkətlərin S&P 500 indeksi üzrə qeyri-material aktiv payı ümumilikdə 17%-dən 90%-a qədər qalxıb. İnsanlar. Yəni, insanların yaratdıqları dəyər olaraq, yəni insanın özü bir dəyəri qeyri-material. Fiziki nəsnələrdən daha dəyər. Bəli, mal materialdan daha dəyər. Yəni, qızıldan, altından daha tez dəyər. İnsan daha çox dəyər yarada bilməyir, bacarır. Yəni, elə olmalı. Adicə futbolda eyni zamanda, görüb, bir dənə adam da qol eyni zamanda, vurur. Eyni zamanda, İltən bəy. Eyni zamanda material aktivlərin, binalar, torpaq sahələri, müxtəlif olan mali aktivlərin payı 83%-dən 10%-ə inib. Sözümü ona görə gətirirəm ki, o dediyiniz 350 milyonluq bir bazarda, eləcə də konkret biz başlayırıq öz ölkəmizdə, insan kapitalının yetişdirilməsi, inkişafına maksimum investisiyalar ayırmaq lazımdır. Bununla bağlı bir söz də deyim, ondan da icazənizlə bu məsələ ilə bağlı yekunlaşdırarıq, artıq çox danışdıq. 20 ən yaxşı işçinizi xaric edin və sizin əmin edirəm ki, Microsoft əhəmiyyətli şirkətə çevriləcək. Neçə milyonlarla adam işləyir. Bu sözlər Bill Gates deyir. Microsoft'un fərqi barəsində sualı cavablandırarkən jurnalistlər. İnsan çox önəmlidir. Bu yanaşma bizdə biraz fərqlidir. Sən oldun olmadığında deyirlər, onsuz iş gedir. Ona görə biz insan kapitalına diqqət yetirməliyik. Hazır olmalıq. Birinci verilişlərimizdə sizə dedik ki, biz hər şey anlayışlı və hazırlıqlı olmalıyıq bu məsələlərə. Qarşıdakı çağırışlara hazır olmalıyıq. Gələcəyə hazır olmalıyıq. Gələcəyə hazır olmalıq və gələcək də tez gəlir. Gələcək bizdən tez gəlməsin, bizdən tez, bizi hazırlıqsız yaxalamasın. Çox maraqlı idi Aydın bəy, çox təşəkkür edirəm, çox geniş araşdırma incələmələriniz üçün, bizlə paylaşdığınız üçün. Mən bu verilişdə xeyli maraqlı düşüncə öyrəndim, çox minnətdarım, əminəm ki, izləyicilərimiz də həmçinin. Bilirəm, yenə də deyilməli sözlər qaldı. Çox təşəkkür edirəm vaxt ayırdığınız üçün. Siz sağ olun ki, dözüb oturdunuz. Uğurlar. Görüşürüz. Təşəkkür edirəm, sağ olun. Sağ olun.